Aziz tamaşaçılarımız elə efirimizin ilk qonaqlarını istəyirik sizin də nəzərinizə çatdıraq və maraqlı söhbətimizə başlayaq. Bugün efirimizin qonaqları həkim-terapevt Gülşən Seyidova, xoş gəlmişsiniz, və Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının elmi işçisi Aynur Abdulkərimova. Xoş gəlmişsiniz. Hoş gördük. Hoş gelmişsiniz. Bugün Bakıda ve Abşeron Yarımadasında maksimal hərarət 18 dereceye kimi yükselecek. Güneşli hava gözləyir bizi. Bu yaxşı bir haberdi. Ama diğer pis haber de ondan ibarətdir ki, biz tez-tez magnet qasırğası ile rastlaşırıq. Mən istəyərdim ki, elə bu barədə danışaq. Nədir bu magnet qasırğası? Ki, deyim də siz bir, iki, hər hansı iki gün bundan öncə baş ağrısı var idi. Hər iki xanım mənə diqqətlə baxır ki, görəsən, indi sual edən ibarət olacaq. Ümumiyyətlə, magnet qasırğası nədir? Biz istəyirdik ki, bu barədə danışaq. Magnet qasırğası günəş, belə deyə, fəallığının təzahürlərindən biridir. Çünki günəşdə baş verən həmin alışmalar, yataj dəliklərindən çıxan yüksək sürətli zərəcəklər seli yerin geomagnit sahəsinə təsir edir, onu həyəcanlaşdırılır və nəticədə magnet qasırğası baş verir. Bu da baş ağrı verir insanlara. Belə deyək, mütəxəssis insanlara, məncə əslində xanım danışsa daha yaxşı olardı bu haqda. Yəni, təsiri var, yəni günəş-yer əlaqələrini öyrənirlər son zamanlar və müəyyən işlər var bu sahədə və belə deyək, nəticələr göstərir ki, insanların sağlamına təsiri var. Yəni, biraz gərgin ola bilərlər, ürək damar sistemində müəyyən, yəni narahatçılıqlar ola bilər. Ümumiyyətlə, Gülşah xanım, nəyə görə son zamanlar bu magnet qasırğalara anlayışı çox geniş vüsət aldı? Məsəl üçün, mən belə halla rastlaşmışdım ki, bizdə nə oldu sevirlər deməyə ki, ay, başım ağrı havadandı, nəsə oldu havadandı. Amma bəzən turistlər gələndə deyəndə havadandı, onlar belə baxarlar ki, havanın baş ağrısına necə təsir var. Amma əslində, həqiqətən baraxı, magnet dalğaları və meteo həssas insanların bu anlayışla bir bağlılığı var. Deyərdiniz, son zamanlar magnet bu qasırğaları, dalğaları insanlara daha mı çox təsir edir, yoxsa özü mü artıb bu amillərin? Ümumiyyətlə, meteo həssas insanlar deyilən müəyyən bir insanlar qrupu Bəli. Var. Dünya Səhiyyə Təşkilatının araşdırmalarına görə əslində yer kürəsinin 75%, əhalinin 75%-inə qədəri meteo həssas hesab olunur. Burada təkcə magnet qasırğalarına deyil, müxtəlif iqlim dəyişikliklərinə qarşı orqanizmin həssaslığı nəzərdə tutulur. Hər kəs meteo həssasdırmı? Xeyir. Ümumiyyətlə, uşaqlarda bu demək olar ki, nəzərə çarpmır. Müəyyən yaş qrupu, daha yaşlı şəxslər, hamilələr, xroniki xəstəliyi olan insanlar, meteo həssas insanlar hesab olunur. Xroniki xəstəliklər dedikdə birinci növbədə ürək damar sistemi və tənəffüs sistemi xəstəliklərini biz nəzərdə tuturuq. Nəyə görə magnet qasırğası insan orqanizminə təsir göstərir? Belə deyək, Aynur xanım da qeyd elədi, günəşdə baş verən partlayışlar, oradakı fiziki proseslər, cümlədən kimya proseslər kainatı çoxlu miqdarda müxtəlif yüklü hissəciklərin atılmasına gətirib çıxarır. Bu zərəciklər seli gəlib yer kürəsində elektromagnit sahəsinə təsir göstərir. Orqanizmində bizim özümüzün bir elektromagnit sahəmiz var. Nəyə görə? Çünki plazmada müxtəlif yüklü hissəciklər var. Bunlar müsbət və mənfi yollardır. Və magnet qasırğası bu yolla bizim qan plazmadakı ionların hərəkətinə təsir göstərir və Bəli. Damar spazmına, müxtəlif simptomatikanın əmək gəlməsi səbəb olur. Yəni, nə olur? Belə insanlarda diskomfort, özünü pis hiss edir səbəbsiz yerə, baş ağrıları xüsusən, təzyiqli insanların təzyiqinin tez-tez artması, ürək ağrılarının intensivliyinin artması, ürək tənəffüs sistemi xəstələrində isə bronxospazmın, xüsusən gecə boğulmalarının intensivliyinin artması rast gəlinir. Mənim əlaqlıdır ki, indi Gülşən xanım sizinlə də yenidən söhbət edəcək bu barədə, Aynur xanımla danışaq. Aynur xanım, magnet qasırğasının enerjisi ölçülür. Magnet qasırğasının, belə deyək ki, o magnet sahəsinin aktivliyinin, yəni ki, fiziki kəmiyyət var, ölçülür. Ölçülür. Və 5 səviyyəsi var. Mən bildiyimə görə bu ölçülür və çox da uzun illər deyil, amma ölçülür. Əvvəllər də var idi da magnet qasırğası, düzdür mü? Yəni, onda insanlar bu qədər diqqətə cəlb eləmirdilər bunu və bir o qədər də, belə deyək, baxmırdılar. Hə, də fikir vermirdilər. İndi insanlar başladılar buna fikir verməyə. Bu ola bilərmi ki, insana təsir? Psixoloji baxımdan olaraq, yəni məncə xanıma aiddir. Məncə, yox, mən bir sizə görə deyirəm, məhz ölçülməsi ilə bağlı olan ki, ölçülməsi son illər bəlkə daha çox biz başlamışıq, amma magnet qasırğası var, çünki bilirik ki, ölçülür ona görə.
ala bilər, yəni belə deyək də, insan özünə təlqin eləyə bilər ki, maqnit qasırğası var, yəni ki mən özüm ona görə pis hiss edirəm, amma tarixə baxanda görürük ki, əslində yəni keçmişdə 1800-cü illərdə belə çox güclü maqnit qasırğalarının yəni baş verməsi qeyd olunur. Yəni mənbələrə baxanda belə məlumatlar var. Nə dərəcədə yəni ki, insanlar... Ekologiyanın dəyişməsi də düşünürəm ki, buna bir təsiri var. Adətən ilər azon qatının dəyişilməsindən lazımsız şualar, zərərli şualar. Yəni, ekologiyanın dəyişməsi... Əfsanələrdir də, belə çıxır. Yox, azon qatının dəyişməsi belə deyək də, geomaqnit sahəsi ilə birbaşa əlaqəli deyil. O insanın antropogen təsirləri nəticəsində azon qatında dəlik bilirsiniz yaranmışdır. Və həmin dəlik son illərdə yenidən kiçilib. Hava təmiz idi, hətta bazar bizini çəkmişdilər, yadınızda görüntülər var idi. Gülşah xanım, bir dənə sualını verin, üzr istəyirəm. Buyur, buyur. Ondan sonra sən, mən hardan bilim ki, və yaxud dəniz hardan bilsin ki, biz meteo həssasıq yoxsa yox? Və mən nə bilim, bəlkə mən meteo həssasam və yaxud ki, deyiləm, necə bilə bilərəm? Ümumiyyətlə, meteo həssaslıq bu iki cür olur. Bu, genetik də ola bilir. Yəni, müəyyən yaşından sonra, daha çox yeniyetmə yaşından sonra bu orqanizmlər özü cavab verir, yəni göstərir özünü. Bəzən isə müəyyən faktordan sonra yaranır bu meteo həssaslıq, stresdən daha çox sonra əmələ gəlir. Ümumiyyətlə, meteo həssaslıqda birinci yerdə rolu mərkəzi sinir sisteminin nə dərəcədə dağınıqlı olması oynayır. Amma siz hardan biləsiniz ki, meteo həssasız, bunu nə qonşudan, nə qohumdan öyrənərək bilə bilməzsiniz. Bilavasitə həkim mütəxəssislərə müraciət edərək siz bunu təsdiqləyə bilərsiniz. Hansı analizlərin əsasında? Müəyyən müayinələr aparılır. Məsələn, xəstə deyir ki, özümü çox pis hiss edirəm, başım ağrıyır. Yəni, elə bir an təzyiqin çox yüksək qalxması belə bir klinika təsir baxışır, amma gəlir həkim, həkim müayinə eləyir, təzyiqini ölçür, görür ki, burada artıq sırf psixoloji faktorun rolu, bir də ümumiyyətlə qasırğanın insanın aurasına təsiri kimi özünü biruzə vermiş olur. Yəni, bu yoldan öyrənə bilərsiniz. Yalnız həkimə müraciət edəndən sonra meteo həssaslığını bilmək olar, olmaz. Bəs Gülşah xanım, buyurun, siz cavablandırın. O cümlədən həm həkimə müraciət edərək, həm də bu artıq müntəzəm təkrarlandıqca insan artıq özü başa düşür. Həm də meteo həssaslıq iki cür özünü biruzə verir. Ya bilavasitə həmin iqlim dəyişikliyi baş verdikdə yaranır klinika simptomları. Bəzi insanlar isə bu dəyişikliyi baş verməmişdən əvvəl. Məsələn, maqnit qasırğasından bir gün öncə xəstə baş ağrılarından, səbəbsiz halsızlıqdan şikayətlənir. Sabahsı günün hava proqnozunda artıq deyirlər ki, meteo həssas insanlar ehtiyatlı olmalıdır. Onda biliyorlar da, mən işə gəlmədim, biz mən meteo həssasam. Baxışlayın da, deyənlər işə gələ bilməmişdim. Demək olar da, yəni belə bir sənət də verərsiniz. Yox, elə bir sənət vermək mümkün olmur. Olmadı, bu. Meteo həssaslıq işə getməməyə səbəb deyil. Deyil, hə? Deyil. Çünki bəzən, bilirsiniz, maqnit qasırğası belə bir anlayış var ki, çöldə çox olma. Yəni, bu, bilirsiniz, bu əslində maqnit qasırğası istəyirsən evin içində, istəyirsən çöldə, bu orqanizmə təsir göstərir. Sadəcə olaraq, açıq havada uzun müddət olmamağı, xüsusən yaşlı şəxslərə görə məsləhət görürlər. Yəni, tək olar, müəyyən bir hal baş verər ki, bu kömək lazım olur. Yanda da heç kəs olmayanda təbii ki, mümkün deyil. Əksinə... Ağanın meteo həssas olub-olmamasını bilmirəm, amma qonaqlara qarşı həssas olduğunu bilirəm. Çünki bayaqdan mənə ağzımı açmağa qoymur, imkan vermir. Gülşah xanım, sizdən soruşmaq istəyirdim ki, məsəl üçün, adətən həkimlər deyir ki, günəşlənəndə, yaz və yay aylarında saat, məsəl üçün, əsas da yay vaxtında, qızmar günəş altında saat 11-dən 4-də qədər olmaq, yəni günəş altında gəzmək olmaz. Bu, bizim hansısa meteo həssas tərəflərimizi, bəlkə bizə bu baxımdan təsir eləyirmi, yoxsa... Bilirsiniz necə, ümumiyyətlə, meteo həssaslıq mövsümü deyəndə bütün mövsümdən də ola bilər. Bu, orqanizmdən asılıdır. İlə orqanizm var ki, qışda daha çox biruzə verir özünü. Məsələn, onlar günəşi görəndə daha xoşbəxt olurlar, yaxşı olurlar. İlə adamlar var ki, əksinə, yayda bu meteo həssaslıq özünü çox biruzə verir. Amma o ki, qaldı günəşlənmənin meteo həssaslığı, onun bilavasitə günəş şualarının təsiri daha önəmlidir. Nəyə ki, onun meteo həssaslığı bir təsiri, belə deyək də,
saat 11'dən 4'ə qədər olan düz düşə günəş şüaları dəri yanıqlarına gətirib çıxarır. Bəli, bəli. Bizdə tibbdə belə bir kölgə qaydası deyilən bir şey var. Yəni öz kölgənə bax, kölgən nə qədər qısadırsa, onda günəşdən qaç belə deyə. Yəni gün gün boyu balacadırsa təbii ki, kölgəsi qısa olacaq. Yox, yəni səhər saat 11-əcən daha uzun olur o kölgənin öncüsü. 11'dən 4'əcən qısalır. Bu bilirsiniz, bir fiziki bir hadisədir. Çünki düz düşən saat 11'dən 4'ə qədər olan günəş şüaları burada həm A, B, bir də C biz dediyimiz ultrabənövşə şua dalğaları var. Hər üçü olur. Hansı ki bu orqanizmə toksiki təsir göstərir. Yəni bundan qorunmaq üçün o dövrdə olmaq məsləhət deyil. Təbii ki, çöldə. Bir də ki Aynur xanımdan istəyərdim ki, soruşum ki, günəş aktivliyinin yerdəki seismik proseslərə necəsə bir təsiri var mı? Yox, seismik proseslərə təsiri yoxdur. Heç bir təsiri yox. Yox, gələcək hadisə. Aynur xan, bəs iqlimin və bununla bərabər biz baxırıq, məsələn, fəsillər var da. Hansı fəsildə daha çox olur? Geologik aktivliyinin, yəni fəsillə bir əlaqəsi yoxdur. Günəşin sadəcə 11 illik sikli var ki, onunla əlaqəlidir. Və həmin sikli aktivlik periodu var ki, 11 illik həmin periodda günəş daha aktiv olur və sonradan 11 il biraz daha sakit olur. Maqnit qasırğasının bu qədər iqaist olduğunu bilmirdim mən açıq. Ürəyə nə vaxt istəyir, o vaxtı gəlir. Biz hava haqqında məlumata bağlanacaq hal-hazırda. Birazdan söhbət edəcəyik. Biləcəyik ki, hava necədir, yeri gəlmişkən bugün necə dəyişəcək. Səhv etməmsə bu həftə ümumiyyətlə hava dəyişkən olacaq. Hətta bu həftə boyu yağış da yağacağı ehtimalı olunur, hörmətli tamaşaçılar. Odur ki, diqqətli olmaqda fayda var. Biz də davam edirik söhbətimizi. Təbii ki, qonaqlarımızla artıq söhbətimizi bitirə bilərik. Düşünürəm, təşəkkür edirik. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bugün efirimizin qonaqları həkim terapevti Gülşən Seyidova və Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının elmi işçisi Aynur Abdulkərimova idi. Bəli. Biz də davam edirik. Allah bütün oruc tutanların oruclarını qəbul etsin. Onlar üçün bu cür vəziyyətdə təbii ki, daha çətindir və maqnet qasırğasının olmaması, düşünürəm ki, bu günlərdə daha yaxşı olar da olmasın, ümumiyyətlə olmasın, maqnet qasırğasını tapşırmaq lazımdır. Ramazan gündəliyinə bağlanırıq, ondan sonra isə qayıdacaq. Sabahınız xeyir.